Bakının Nərimanov rayonu Təbriz küçəsi 44 ünvanında yerləşən kafedə yanğın olub. Yanğın 14:30 radələrində başlayıb. Əvvəlcə kafenin damı alovlanıb, daha sonra alov içərilərə yayılıb. Yanğının 1 saat davam etdiyi deyilir. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 2 yanğın söndürmə maşını gəlib. Yanğın hadisəsi Təbriz küçəsində yerləşən binaların söküldüyü ərazidə, yaşayış evlərindən kənarda baş verdiyindən zərər çəkən olmayıb. Amma kafenin əşyaları yanaraq yararsız hala düşüb. Hadisəyə qısa qapanmanın səbəb olduğu deyilir. Yanğın tam söndürülüb.